Salam herkəsə. Bu videoda sizlərə InstaIron'un yeni versiyası barəsində ətraflı məlumat verəcəm. Bu yeni versiyada yeni özelliklər əlavə edilmişdir. InstaIron'un bütün özellikləri barəsində məlumatları almaq istəyirsinizsə, onda bu videonu sona qədər izləyin. Video devam etmədən öncə xatırladım ki, kanalımızın artıq Telegram səhifəsi sizlərin istifadəsinə verilmişdir. Kanalda olan məlumatlardan savayı, bu Telegram səhifəmizdə bir çox proqramların premium versiyası, oyunlar və s. maraqlı məlumatlar paylaşılacaq. İndi isə daxil olaq InstaIron'a. Buradan aşağıda sağ tərəfdə profil işarəsi və yuxarıda sağ tərəfdə üçüncü çıxart. Və buradan AeroInsta parametrlər bölməsi. Aşağı doğru swipe edək. Gördüyünüz kimi versiya yenilənməsi 14.00'dır artıq. Yeni versiya. Və Instagram'ın baza versiyası da 166. Play Market'da olan yeni baza versiyası. InstaIron'un yeni əlavə edilmiş özelliklerinden biri çatın arxa fonunun rənginin dəyişdirilməsi özelliğidir. Bunu etmək üçün profilə daxil olursunuz. Yuxarıda sağda 3 xət və AeroInsta parametrlər bölməsi. Sonra isə customization bölməsini açırsınız. Və burada chat background color bölməsinin qarşısında olan bölməni işarələyib hər hansı bir buradan rəngi seçə bilərsiniz. Olsun qırmızı rəng. Gördüyünüz kimi chatın fonunun rəngi dəyişildi. Siz gradient rəngdə seçə bilərsiniz. Bunu etmək üçün yenidən həmin bölməyə daxil olursunuz. Və buradan gradient color mod bölməsindən istədiyiniz yönümdə həmin rəngi seçə bilərsiniz. Bundan əlavə iki rəngin birləşdirilməsini də qeyd edə bilərsiniz. Burada gradient color bölməsinin qarşısında olan bölməni işarələyib buradan hər hansı bir rəngi seçə bilərsiniz. Olsun. Bu rəng və buradan new color seçirsiniz və geri qayıdaq. Qırmızı və göy rəngin birləşməsində bir arxa fon yaranacaq. Gördüyünüz kimi belə bir fon yarandı. Bundan əlavə siz çatların arxa fonuna öz şəxsi şəkillərinizə qeyd edə bilərsiniz. Bunun üçün Use Background Image bölməsini aktiv edirsiniz və buradan Choose Image bölməsinə daxil olub icazə verirsiniz ki, qaleriyaya daxil olsun. Buradan qaleriya bölməsinə keçid edirsiniz. Sonrası albomlar və istədiyiniz şəkili arxa fona yerləşdirə bilərsiniz. Gəlin geri qayıdaq. Gördüyünüz kimi InstaIron'un yeni versiyasına əlavə edilmiş yeni özelliklerden biri de InstaIron'u kilidə salmaq özelliğidir. Bunu etmək için yeniden AeroInsta parametrelerine daxil oluruq ve buradan Lock bölmesine keçid edirik. Gördüyünüz kimi yuxarı birinci bölmede Security bölmesi var. Bu bölmeye daxil olub buradan istediğiniz pin kodu yaza bilirsiniz. Olsun belə şekilde. Ve həmsinin de barmaq izini istifadə edə bilirsiniz burada. Use Fingerprint bölmesinin karşısında bölmeni aktiv etməlisiniz. Ve buradan razılaşırsınız. Digər bölmə Set Timeout bölməsi isə burada istənilən vaxt seçə bilərsiniz və həmin vaxt bitəndən sonra InstaIron avtomatik kilidə düşəcək. Onsuz da bunu heç kim etməyəcək, olduğu kimi qalsa lap yaxşı olar. Və ikinci bölmə Set Background. Bu şifrənin kilidin arxasında fon yerləşdirə bilərsiniz. Hər hansı bir şəkil ola bilər və yaxud hər hansı bir rəng ola bilər burada və yaxud yenidən sıfırlamaq üçün Reset Performance bölməsini üzərinə klik edirsiniz və həmçinin də kilitdə olan zaman, burada gördüyünüz kimi, ekranın kilidi zamanı həmin mesajlar ekrana çıxmaya da bilər. Bu bölməni gizlədə bilərsiniz. Gəlin pin kodu yazaq və rahat şəkildə InstaIron'a daxil olduq. Həmçinin barmaq izindən istifadə edərək siz InstaIron'u aça bilərsiniz. Nəzərinizə çatdırım ki, əgər bu şifrəni unutsanız, onda InstaIron'u silib yenidən quraşdırmaq kifayət edər. Yenidən daxil olaq Lock bölməsinə və burada həmin kilidin fonunu dəyişək, buradan da hər hansı bir rəng seçək, olsun belə bir rəng, qırmızı rəng və çıxaq. InstaIron'un 14-cü versiyasına əlavə olunmuş yeni özəlliklər barəsində bu qədər. İndi isə InstaIron'un digər özəllikləri barəsində sizlərə məlumat verim. Bu özəlliklər daxil olmaq üçün profilə daxil olub, yuxarıda sağ tərəfdə 3 xəttin üzərinə klik edirsiniz, sonra isə AeroInsta parametrlər bölməsində daxil olursunuz. Birinci bölmə yükləmə bölməsidir. Bu bölmə vasitəsilə sizlər istədiyiniz postları, istədiyiniz hekayələri, həmçinin chat bölməsində sizə göndərilən şəkil və səs videoları hamısını rahat şəkildə telefonunuza yükləyə bilərsiniz. Bunun üçün bu bölmələri qeyd etməyiniz lazımdır. Gördüyünüz kimi burada aşağıda belə bir işarə var. İstənilən videonun şəkli rahat şəkildə telefonunuza yükləyə bilərsiniz bu bölmədən istifadə etməklə. Həmçinin daxil olaraq hər hansı bir hekayə bölməsinə yuxarıda sağ tərəfdə 3 nöqtə və buradan yüklə bölməsinin üzərinə klik etməklə bu hekayəni də öz telefonunuza rahat şəkildə yükləyə bilərsiniz. Həmçinin chat bölməsində mesajların aşağısında yükləmə işarəsi olacaq və həmin bölmədən istifadə etməklə
chat bölməsində olan səsləri, videoları, şəkilləri rahat şəkildə telefonunuza yükləyə bilərsiniz. Aeronista parametrlər bölməsində ikinci bölmə məxfilik bölməsidir. Burada oxuya bilərsiniz, Azərbaycan dilindədir. Mesajları oxuduğunuzu gizlədə bilərsiniz, hekayələrə baxdığınızı gizlədə bilərsiniz və yazır bilgisini gizlədə bilərsiniz bu bölmələri aktiv etməklə. Log bölməsi barəsində sizlərə məlumat verdim. İndi daxil olaq ümumi bölməsinə. Burada reklamları silə bilərsiniz, bağlaya bilərsiniz, alış-veriş reklamlarını gizlədə bilərsiniz bu bölmələri aktiv etməklə. Bu bölmələri aktiv edin ki, internet trafikinizə qənaət edə bilərsiniz. Töpsiyonla dostları bağlaya bilərsiniz. Sonra analiz etməyi dayandıra bilərsiniz. Şəkilləri maksimum keyfiyyət yükləyə bilərsiniz bu bölməni aktiv etməklə. Bu lazım bölmədir. Sonrakı bölmələri də oxuya bilərsiniz. Burada proqramın daxili browser. Əgər bu aktivdirsə, siz avtomatik olaraq Instagramın öz browserində açacaqsınız bütün səhifələri, linkləri. Əgər deaktivdirsə, onda avtomatik olaraq başqa bir browserlərdən və yaxud YouTube-un öz linki isə YouTube-dan istifadə edə bilərsiniz. Sonrakı bölmə hekayələr bölməsidir. Hekayələri həmişə səsli oxudun, bu lazım deyil. Hekayələri yükləmə keyfiyyətini artırır, vacib bölmədir. Keyfiyyətli şəkildə siz ora hekayə yerləşdirə bilərsiniz. Avtomatik hekayə keçişini söndürün. Bu bölməni aktiv etsəniz, onda artıq hekayələr avtomatik keçməyəcək. Siz gərək toxunasınız hekayələrə, avtomatik digər hekayə keçid etsin. Burada bu bölmə Remove Black Borders lazım bölmədir. Don't Crop Stories lazım bölmədir. Burada isə Remove Stories bölməsini aktiv etsəniz, artıq ekranın yuxarı hissəsində, gəlin göstərim sizlərə. Gördüyünüz kimi yuxarı hissədə hekayələr bölməsi artıq yoxdur. Az öncə burada 2 kontaktdan olan hekayə bölməsi var idi. İstəsəniz həmin bölməni yenidən geri qaytarmaq, həmin bölməni deaktiv etməyiniz lazımdır. Gəlin daxil olaq və geri qayıdaq. Gördüyünüz kimi artıq hekayələr bölməsi geri qayıtdı. Sonrakı bölmə paylaşımlar bölməsi. Daxil olaq bura, medianı böyüt. Əgər bu aktivdirsə, paylaşımdakı hər hansı bir media tam ekranda baxa bilərsiniz və barmağınızla swipe edərək sağa-sola həmin medianı böyüdə və kiçildə bilərsiniz. 3 toxunuşla paylaşımları yükləyin, istəsəniz kiçildə bilərsiniz. 2 dəfə toxunaraq bəyənmə aydın məsələdir. Həmişə ilk medianı göstərin, olsun bu bölmə. Videoları avtomatik aç. Əgər bu özəllik bağlıdırsa, videolar siz ona toxunmadan açılmaz. Bağlı olmağı yaxşıdır ki, hər dəfə lazımsız videolar aktiv olmasın, açılmasın və sizin trafikinizdən istifadə etməsin. Həmişə video səslə başlayın, lazım deyil bu bölməni aktiv etməyin. İstəsəniz aktiv edə bilərsiniz, sadəcə lazımsız yerdə lazımsız videonun səslənməsi kənar şəxsləri narahat edə bilər. Və bəyənilmiş paylaşımları sil, istəsəniz aktiv edə bilərsiniz. Sonrakı bölməyə daxil olaq. Tərcümə et bölməsi. Bu bölmə barəsində indi sizlərə məlumat verəcəm. Burada tərcümə dilini seçə bilərsiniz. Modul bölməsi barəsində sizlərə yeni bir videoda məlumat verəcəm. Bu ayrıca bir bölmədir. Customization bölməsi barəsində sizlərə məlumat verdim. Xidmətlər bölməsi barəsində də burada yeniləmələri deaktiv edə bilərsiniz. Tərcümə et bölməsi barəsində sizlərə məlumat verim. Siz indi istənilən kommentləri, şərhləri, statusları tərcümə edə bilərsiniz. Həmçinin də onları kopya edə bilərsiniz. Bunun üçün gələn daxil olaq hər hansı bir komment olan bölməsinə. Gördüyünüz kimi burada belə bir komment var. Üzərinə klik edib saxlayırsınız və burada yuxarıdakı bölmənin üzərinə klik etməklə siz bu kommenti tərcümə edə bilərsiniz. Və həmin bu kommentin üzərinə klik edib saxlamaqla siz bu kommenti kopyalaya bilərsiniz. Bunun üçün burada yuxarıda belə bir işarə var. Bu işarənin üzərinə klik etməklə həmin bu kommenti siz kopya edə bilərsiniz. Həmçinin də bu statusları da kopya edib tərcümə edə bilərsiniz. Instagramın digər özəlliklərindən biri də istənilən profildə olan şəkli böyütmə özəlliyidir. Profil şəklinin üzərində klik edib saxlayırsınız və gördüyünüz kimi şəkil böyüdü və barmağınızla rahat şəkildə aşağı yuxarı swipe edərək şəklin ölçüsünü dəyişə bilərsiniz. Nəinki burada profildə olan şəkilləri böyütmək olar, həmçinin kommentdə olan şəkilləri də komment yazan şəxslərin şəkillərində rahat şəkildə böyütmək olar. Gəlin daxil olaq hər hansı bir komment bölməsinə və komment yazan şəxsin qarşısında olan şəklin üzərinə klik edib saxlayırsınız və gördüyünüz kimi. Bundan əlavə izlədiyiniz şəxslərin sizi izləyib izləmədiyi barəsində məlumatları ala bilərsiniz. Bunun üçün həmin şəxsin profilinə daxil olursunuz və burada aşağıda belə bir bölmə olmalıdır. Gördüyünüz kimi Instagramda olan qaranlıq mövzu Instagramda da var. Bu bölməni aktiv etmək üçün profil bölməsi yuxarıda sağda 3 xət, aşağıda ayarlar bölməsi, sonra isə tema bölməsinə daxil olursunuz. Nəzərinizə çatdırım ki, Instagramda əlavə olunmuş yeniliklər artıq InstaAero-da tətbiq olunubdur. Bu hansı yeniliklərdir? Yuxarıda gördüyünüz kimi ana ekranda solda burada kamera işarəsi vardır. Artıq plus işarəsi ilə əvəz olunub. Üzərinə klik edən zaman həm hekayə, həm də ki
post yerleştirə bilərsiniz. Bundan əlavə direkt ikonunun işarəsi də dəyişilibdir. Sonraki özelliklerden biri də chat bölməsində olan mövzuların dəyişilmə bölməsidir. Burada mesajların fonunu dəyişə bilərsiniz. Bunun için yuxarıda sağda bu işarənin üzerine gidirsiniz və buradan tema bölməsindən istədiyiniz rəngi seçə bilərsiniz. Olsun bu rəng, gördüyünüz kimi fon dəyişildi. Sonraki özelliklerden biri hər hansı bir istədiyiniz mesaja cavab vermə özəlliyidir. Həmin mesajın üzerinde klik edib saxlamaqla sağa və ya sola doğru swipe edirsiniz bu şəkildə və həmin mesaja cavab verə bilərsiniz. Mesajları bəyənmə smiley-ini dəyişə bilərsiniz. Hər hansı mesajın üzərində klik edib saxlayırsınız və gördüyünüz kimi burada müxtəlif smiley-lər var və sağda plus işarəsini üzərində klik etməklə digər smiley-lərdən də istifadə edə bilərsiniz. Və sonda Instagram'a əlavə edilmiş yeni özelliklerden ən mühüm özelliklerden biri silinən mesajlar modu özəlliyidir. Bu özelliği vasitəsilə hər hansı bir şəxsə SMS mesaj göndərsəniz, həmin şəxs bir dəfə yalnız o mesajı oxuya biləcək, ikinci dəfə chat bölməsinə daxil olsa həmin mesajı görməyəcək. Bu silinən mesajlar modunu aktiv etmək üçün chat bölməsinə daxil olub aşağıdan yuxarı doğru swipe etməyiniz yetərlidir. Və burada istədiyiniz mesajı yazırsınız və həmin şəxs yalnız bir dəfə bu mesajı oxuya bilər. Burada həm şəkil, həm səs, həm də video ola bilər. Yenidən deaktiv etmək üçün aşağıdan yuxarı doğru swipe etməyiniz yetərlidir. Instagram'da olan özellikleri Instairo tətbiq etmək üçün Instairo daxil olursunuz və səhifə tam açılana qədər gözləyirsiniz. Sonra isə Instairo'dan tamamilə çıxırsınız. Telefonun yaddaşından Instairo'nu çıxardırsınız. Yenidən Instairo'ya daxil olan zaman gördüyünüz kimi yuxarıda artıq ikonlar dəyişiləcək. Instairo'nun yeni versiyası olan 14-cü versiyanı telefonunuza yükləyib quraşdırmaq üçün videoya daxil olub videonun ad səsinin üzərinə klik edirsiniz və açılan açıqlama bölməsində yükləmə linklərindən birinci və yaxud ikinci Instagram kimi istifadə edəcəyiniz linki müzakirə etməklə telefonunuza yükləyib quraşdırırsınız. Budur dostlar, Instairo'nun yeni versiyası barəsində sizlərə verəcəyim məlumatlar bu qədər. Video sizlərə faydalı oldusa, videonu bəyənməyi və kanala abunə olmağı unutmayın.